Bir daha axşamınız xeyir olsun. Nə baş verir? Sualınıza cavab tapmağa çalışırıq. Ölkə və dünya gündəmini müzakirə edirik. Ukrayna prezidenti Volodimir Zelenskinin son günlər bir çox xarici ölkələrə də davamlı səfərləri müşahidə olunur təbii ki biz də onu gündəmdə saxlayırıq izləyirik maraqlı məqam Kiev liderinin səfərlərinin məqsədi və həmkarları ilə müzakirə predmetləridir məsələ ilə bağlı fərqli tendensiyalar mövcuddur lakin əksər fikirlər bir nöqtədə Selenskinin ordusu üçün yardım istəməsi ehtimalında birləşir Ukrayna prezidentinin səfərlərinin başlacağı səbəblərini əməkdaşımız Zeynət Mirzeyeva ekspertlər ilə araşdırıb izləyəcək Ukrayna lideri Volodimir Zelenskinin təyarəsi ötən gün Birləşmiş Ştatlardan sonra Norveçin paytaxtı Osloya eniş edib. Məlumatlara görə Zelenskinin səfərinin əsas məqsədi Skandinaviya liderlərinin sammitinə iştirak etmək idi. Görüşün əsas mövzusu müdafiə və təhlükəsizlik sahəsində əməkdaşlığın müzakirə olunmasıdır. Sammit zamanı Ukraynaya gələcək dəstəy müzakirəsi də nəzərdə tutulub. Görünən odur ki, Qərbdən kifayət qədər dəstəy ala bilməyən Zelenski bu dəfə Şimali Atlantikaya Alyansına üst tutub. Skandinaviya liderlərinin sammitinin yarad da fürsət Zelenskinin Danimarka rəssimləri ilə görüşünə də münbit şərait yaradıb. Ölkənin baş naziri Mette Frederiksen Ukrayna lideri ilə müzakirə zamanı Danimarkanın Kiyevə 1 milyon avro yardım ayıracağını bildirib. Kopenhag rəsmisinin sözlərinə görə yardım paketi ilə əlaqədar məsələ parlamentə təqdim olunacaq. Danimarkanın yeni dəstəyi isə hərbi silah, sursat, tank və pilotsuz uçuş aparatlarından ibarətdir. Məsələ burasındadır ki, Amerikalı həmkarı Joseph Bidenlə görüşü zamanı Birləşmiş Ştatlar lideri də Ukraynaya 2 8 milyon dollarlıq yardım paketi söz verib. Dövlət katibi Antony Blinken paketə hava hücumuna müdafiə və raket sistemlərinin, o cümlədən artilleriya mermiləri üçün sursatların daxil olduğunu açıqlasa da, bu yardımın qısa müddətdə Ukraynaya göndəriləcəyi anlamına gəlmir. Çünki Ağ Ev və Senat arasında Kiyevə yeni yardım paketinin maliyyələşdirilməsi istiqamətində müzakirələr aparılır. Bundan başqa, Birləşmiş Ştatların paketin maliyyələşdirilməsi ilə bağlı bədbinə açıqlamaları Zelenskinin qərbin yardımlarına olan ümidlərini daha da zəiflədib beləki analitiklər bildirirlər ki, belə bir məqamda Ukrayna prezidentinin yalnız bir alternativi var. Yardım üçün başqa tərəfdaşlar axtarmaq bu məнадəki Kiev liderinin Oslo səfəri birmənalı qarşılanmır. Siyasi analitiklər bildirirlər ki, Zelenskinin səfərlərinin pərdə arxası məqamları təkcə hərbi yardımlarla məhdudlaşdırılaraq xarakterizə edilməməlidir. Ukrayna ordusunun palçıq mövsümü ərəfəsində qızğın döyüşlərin getdiyi cəbhədə tək qalması özünün Zelenskinin səfərlərində də açıq-aydın bürusiya verməyədir. Məsələn bu ilin sentyabrında Volodimir Zelenskinin Vaşinqtonla səfəri zamanı Bayden administrasiyası Ukrayna liderini qarşılamaq üçün sözün əsl mənasında canfeşanlıq göstərib. Kiev rəhbərinin karteci təntənəli geyimdə və əllərində bayraqlar olan əskərlərin müşayiəti ilə Ağ Evin cənub girişinə doğru irəliyib. Girişdə onları Jozef Bayden və Birləşmiş Ştatların birinci xanımı qarşılasa da bu hal görüşü üçün keçərlə olmayıb. Dekabrın 12-də Vaşinqtona səfəri zamanı Zelenskini Amerika prezident ofisinin nümayəndəsi qarşılayıb və Bayden ötən görüşdən fərqli olaraq bu dəfə onu qarşılamaq üçün ofisindən çıxmayıb. Bundan başqa Zelenskini qəbul edən Ağ Ev rəhbərinin jurnalistin ona Ukraynanın qalib gəlməsini istəyirsiniz yoxsa yox sualına gülməsi ciddi müzakirələrə səbəb olub. Hələ bu azmış kimi Bayden bu sualı cabsız qoyaraq növbəti sualı cavablandırmağı daha üstün tutub. Bütün bunlar Ukrayna prezidentinin bu yeni dəstəyi çıxartmaq vaxtının çoxdan gəlib çatdığını deməyə əsas verir. Bütün bu nüanslara nəzər alan siyasət analitikləri bildirirlər ki, Məsbirləşmiş Ştatlara səfərin in uğursuz olması səbəbindən Ukrayna lideri Norveçə üz tutmalı olub. Ukrayna-Rusiya savaşı başlanılmasından etibarən Amerika Birləşmiş Ştatları, Avropa Birliyi və NATO ölkələri, burada Türkiyə halı fun olaraq, açıqdan Ukraynanın yanında yer alaraq Rusiyaya qarşı askeri Siyasi ve uluslararası konjonktürde Ukrayna'yı destekleyen politikalar izlemişlerdir. Hatta Ukrayna'ya yoğun bir miktarda e, askeri mühimmat e, desteği de yatsınamaz. Dolayısıyla Ukrayna burada Batı'nın vekalet savaşlarını yöneten bir ülke pozisyonundaydı. Ancak ilerleyen süreçte beklenmedik bir şekilde Filistin İsrail savaşı'nın çıkması ve Gazze şeridi üzerinde Hamas ile İsrail arasında devam eden savaşın bütün dünya dikkatlerini buraya dönmesine sebep olmuştur. Bununla birlikte unutmayalım ki Amerika Birleşik Devletleri küresel bapta Kuzey Kore ile yine Pasifik bölgesinde Tayvan üzerinden Çin ile ve aynı zamanda Ukrayna, Filistin hesap edildiği zaman dört cephede birden vekalet üzerinden siyasi politikalar yürüten bir ülke pozisyondadır. Burada Ukrayna ve Filistin fiili bir savaş e, sürdürüldüğü coğrafyalar olurken bir yandan Tayvan ve Kuzey Kore ile de siyasi ve uluslararası da mücadeleler yürütülen bir e, saha olması açısından Amerika Birleşik Devletleri'ni zorlayan süreçler ortaya çıkmıştır. Dolayısıyla Amerika Birleşik Devletleri dört sahada aynı anda savaşamayacak bir ülke konumundadır. Kaldı ki Amerika Birleşik Devletleri son yıllarda e, uluslararası arenada e, siyasi açıdan ve ekonomik açıdan güç kaybeden ülke pozisyonundaydı. Burada Zelenskiy e, bütün dikkatlerin Filistin'e ve Gazze şeridine çevrilmesiyle birlikte destek gelemeyeceğini anladığında ve Avrupa ülkelerinin de Artık Ukrayna savaşında fiili destekçi olamayacaklarını ve bu savaşı daha fazla destekleyemeyeceklerini beyan ettiklerinde e, Ukrayna artık bu savaşı e, sürdüremeyeceğini beyan eden ülke durumunda olmuştur. Bununla birlikte Zelenski destekle verilemezse Rusya'ya karşı başarılı olamayacaklarını e, beyan eden bir e, lider konumundadır. Bu sahada Amerika Birleşik Devletleri doğrudan yenilen ülke olmama açısından bir yandan da Rusya ile diplomasi trafiğini devam ettirmektedir. Dolayısıyla Amerika Birleşik Devletleri Ukrayna yenilse bile toprak kayıplarını göze alarak bir ateşkes ve barış anlaşması imzalasa bile Rusya ile köprüleri atmadan ve diyaloğunu sürdüren bir ülke konumuyla e, bu süreci atlatmaya çalışan bir ülke durumunda e, bulunmaktadır. Bu pozisyonda Zelenski kaybeden lider pozisyonunda olacağı için şimdiden ziyaretlerinde, karşılama ve uğurlama törenlerinde uygulamış oldukları protokolle de Zelenski'ye düşük protokolün uygulanarak artık kaybeden bir lider pozisyonunda olduğunu fiilen gösterme cihetine gitmişlerdir. Ve yakın zamanda Ukrayna'da bir lider değişikliği söz konusu olacağı değerlendirilmektedir. Siyasi analitiklər bildirirlər ki, mövcud vəziyyətə qərbin Ukrayna ordusunun uğur qazana bilməsinə ümidi yoxdur. Məs bu amil onların kiyevi yardımlarla təmin etməsinə əngəl yaradır. Bu ümidi puchedən isə Ukrayna ordusunun yayda keçirdiyi əks hücum əməliyyatlarıdır. Hətta NATO-nun keçmiş komandanı, Amerika hərbi dəniz qüvvələrinin istifadə olan admiralı Ceyms Stavritis bu əks hücum əməliyyatlarının uğursuzluğu fikrinə yola çıxaraq hazırda prosesin Putinin lehinə cəryyan etdiyini dilə gətirib.